Artıq 7-ci çağırış Milli Məclis formalaşsa da seçki komissiyası dəyişikliklərə davam edir. Məsələn, bəzi dairə seçki komissiyalarının tərkibində dəyişiklik edilib. Mərkəzi seçki komissiyasının iclasında 24 saylı Nizami 1-ci, 42 saylı Sumqayıt 1-ci, 82 saylı İmişli saatlı seçki dairələrinin həllici səs hüquqlu bəzi üzvləri vəzifəsindən azad edilib. Onların yerinə təyinatlar olub. 83 saylı Beyləqan seçki dairəsinin də tərkibində dəyişiklik edilib. İclasda komissiyanın sədri Məzahir Pənahov bu il başdan prezident və parlament seçkiləri barədə danışaraq prosesin lazımi səviyyədə həyata keçirildiyini deyib. Tüm beynəlxalq qurumlar və xüsusilə də seçki komissiyaları ki, barədə seçkilərdə iştirak edirdilər böyük heyətlərlə, hamısı o məsələnin üzərində ciddi dayanmış və bizlə onunla bağlı, demək, məsələlərlə bağlı bu əməkdaşlığımız çərçivəsində təcrübə mübadiləsi aparmağa demək öz fikirlərini bildirirlər ki, biz də məmnuniyyətlə o əlaqələrimizi həm davam etdirəcəyik və yeni-yeni də komissiyalarla demək biz işimizi quracağıq. Ona görə hesab edirəm ki, biz bu prosesləri lazımi səviyyədə həyata keçirə bildik.